ağac budamaqda bir iş deyilmiş. Kəsirsən ağacın qolun budağın, daynayı qalır ki ağac yazdığın, elə bir kəsirsən əlin ayağın. Yaralar sağalır qasnaq bağlayır, ona cənnəm verir yeri çağlayır, onun da canı var hər canlı kimi. Adam elə bilir, ağac ağlayır. Ağacda göyərən budaq yamyaşıl, kəsilən budaqsa çör-çöpə dönür. Yeni pöhrələrsə o budaq deyil, böyüdü başqa bir budağa çönür. Ağac həmin ağac düzərən yeni, kəsilən budağın yerini alır. Hələyin əlindən gələni budur, birini verəndə birini alır. İnsandan qəddarı yoxmuş dünyada. Nəinki ağaca özünə qıyır, verib fələk ilə bir yə baş-başa, fələk nə sayırsa onu da sayır. Kəsib doğradığın budaq fidanlar, yüzlük ağac mı qıyırsan ona? Meyvə ağacları 5-6 illik, ömrü göz qırpımı çatacaq sona. İnsaf elə dayan bir dursan hələ, canlı da canlıya qıyar mı söylə? Əlindən yaratmaq gəlmirsə niyə? Allah yaradana qıyırsan belə.